Hershey Top Texnologiyaları üzrə ixtisaslaşmış Saniyə Sihat Çin şirkəti $1,770 dəyərində olan elektriklə işləyən avtomobil istehsal edib. Transgold adlı avtomobilin hazırlanmasına ay yarım, konstruksiya elementlərinin çap prosesinə isə cəmi 5 gün sərf olunur. Saatda 40 km sürətlə hərəkət edən nəqliyyat vasitəsinin bəzi hissələrində əsasən yüngül və ucuz materialdan istifadə olunur. 3,6 metr uzunluq və 1,63 metr enə malik olan avtomobilin çəkisi təxminən 500 kg-dır. Xatırladaq ki, dünyada üç ölçülü çap texnologiyalarının köməyi ilə istehsal edilmiş yük avtomobil olan Urbi, 2013-cü ildə Amerikanın Redai On Demand Design şirkəti və müxtəlif təyinatlı 3D printer istehsalçısı olan Stratis tərəfindən hazırlanır. Ötən il isə Local Motors şirkəti Strati adlı avtomobil istehsal edib. Bu kimi nəqliyyat vasitələrinin ilkin qiyməti $16,000 təşkil edir. Bu səbəbdən Transgold-u əsl xalq avtomobili adlandırmaq olar. Lami Orucova, Fərid Həşimov, İmpot TV.